Biz Borçal'dan geldik. Borçal Türkleri Dünya Qarapaqların mənəvi paytaxtı başkəndidir. Ve Borçal'dan minlərlə insanlar müxtəlif zamanlarda Türkiye, Güney Azərbaycana, Orta Asiya sürülmüşler veya da təbii miqrasiya prosesində getmişler. Ama biz Borçalı Türklərin Elat mədəniyyətində bir arzularımız var idi. Dünya Qarapaqları yığılsın bir yerə. Ve nəhayət o ideallarımız gerçəkləşib bugün. Dünya Qarapaqları artıq qohum əqrabalarını tapır, bir-birini tapır və hədəflər müəyyən edir. Mən düşünürəm ki, o hədəflər birliyə yönəlik hədəflərdir. Qarapaq anlayışı bölücü anlayış deyil, məsəb deyil, məsəb üslü anlayışdır. Və biz bilməliyik ki, Qarapaq türklüyü təmiz türklərdir və hər hansı bir formada dışarıdan da bu belə anlaşmalıdır. Biz toplum olarak ne iş görməliyik? Hökumətlerimiz, iktidarlarımız bunu yapar, onu yapar, siyasilerimiz. Ama bir xalq olarak, bir toplum olarak hedefimiz ne olmalıdır? Biz indiki ağır durumda dövlətlerimiz için hansı işleri görməliyik deyerek, bax, bu suallara cevap aramaq için buradayım ben. Dünya Qarapaqları artık Türk dünyasının birlik istiqamətində mühüm addım atır. Ben bunu birlik, bərabərlik addımı, dirilik addımı, irilik addımı kimi değerlendirirəm. Ve biz nihayet Türkiye'nin üzerine saldırılar var. İş düşmənlər Türkiye'nin çörəyini yiyib ona xainlik eləyənlərin terror saldırıları var. Dışarıdan düşmənlərin diş qıcamaları var. Bu anda Türk dünyası üçün örnək olan, Müslüman dünyası üçün örnək olan Türkiye'nin dik durması çok önemlidir. Ve biz deyirik ki, Qarapaq türklüyü Türk'ün yanındadır. Türkiye Cumhuriyeti'nin yanındadır. Türkiye Cumhuriyeti'nin hak mübarizəsinin yanındadır. Qarapaq türkünün her biri lazım gelirsə direniş göstermeye bile bölücü örgütlemenin karşısında durmağa ki, mən varam, Türkiye toxunmaq olmaz. Ve o cümleden dış düşmanlara ki, Anadolu türklüyü 70-80 milyon değil, 300 milyondur deyerek ve her birimiz əskərik ve her birimiz de bu vətənin korunması ve o cümleden bu bayrağın, şanlı bayrağımızın yukarıda ucalmasının təminatçısıyıq. Ha, eyni zamanda Qarapaq türklüyü, buradan mesajımız verir ki, Qarabağın yanındayıq. Qarapaq türkləri Ermeni-Rus işğalında olan Qarabağın azadlığı uğrunda her bir əsker olmalıdır. Azərbaycanın haq mübarizəsinin yanında olmalıdır. O cümlədən Qarapaq türklüyü Güney Azərbaycanda 35 milyon təməl haqlarından məhrum olan soydaşlarımızın təmiz türklərin yanında olmalıdır. Onların haq mübarizəsinə dəstək verməlidir. O cümlədən biz Doğu Türkistanda tökülən qanlara durdurmaq üçün Türkiyənin və Türk dünyasının yanında olmalıyıq. Və təbii ki bizim zaman da sübut eləyir ki, biz bir millet, iki dövlət deyirdilərsə, artıq mən hesab edirəm, o zaman yetişmiş ki, biz bir millet, bir dövlət olmalıyıq. Azərbaycan və Gürcistanın və Türkiyənin daha sıxı yaxınlaşması, hətta konfederativ bir dövlət modelində birləşməsi düşüncəsindəyəm ki, bunun üzərində siyasilərimiz, başbirlərimiz düşünməlidir. Onun bir elementini gördük. Türkiyə baskılar ərəfəsi və Ankara terrorundan sonra Azərbaycan Cumhurbaşqanının cəsarəti və böyük bir jesti, mən qardaşım gəlmirsə, mən gələ bilərəm deyərək bu mesaj məni qürurlandırıb bir türk olaraq, bir Qarapaq türk olaraq, bir Azərbaycan türk olaraq ki, nəhayət bizim öndə gedənlərimiz o mesaj verdilər ki, düşmənlər bilsinlər ki, biz 70 milyon və yaxud da 10 milyon Quzey Azərbaycanda deyilik, biz 300 milyonuyuq və 300 milyonu yenə bilməyəcəksiniz. Bayrağımız hər zaman yuxarıda olacaq. Mesajlarımız budur və bizim bu qalxınma həm də Borçalının, Borçalıda barmaq silkələyənin, Borçalının təməl haqlarını pozmaq istəyənlərə bir cavab olacaq ki, biz orada Borçalıda 500 min deyil, 300 milyon Türk, o cümlədən bunun bir hissəsi və birbaşa özü olan 5 milyona yaxın Qarapaq türkü Borçalının yanındadır. Həm də Gürcistanın haq mübarizəsinin yanındadır. Və Gürcistanı təhdid edən qüvvələrə dirənişlərdən biri də bizik. Lazım gələrsə, Gürcistanın işğal olunmuş ərazilərinin azad olunmasında Qarapaq türklüyü öz sözünü deməlidir. Mən təbii ki, həm də bugünkü bayram tören, mən deyim, sahiplənmə törənidir. Kimlərsə deyər ki, bu Noruz bayramı bizimdir, filandır. Amma bu Türk'ün yarattığı bayramdır. Erkan Oğlan'dan doğruşlu ulus bayramıdır. Birlik, bərabərlik bayramıdır, barış bayramıdır, sülh bayramıdır. Əgər bu coğrafyada min illərdir, Türklər at oynadır, dövlət qurursa, bu mədəniyyəti, ulu bir mədəniyyəti başqa birileri qura bilməz. Təbii ki, digər mədəniyyətlər, digər dinlərdə, din daşıyıcıları, bu coğrafyada yaşayan insanlar bu bayrağa ortaq oldular. Ona görə ki, babalarımız həmi barışın, sülhün, firavanlığın əsasını qoymaqla gecə ilə gündüzün bərabərliyini tapa bildilər ki, məhz onun dəqiq zamanını tapa bildilər. Ona görə də biz babalarımızın ruhlarını şad eləmək üçün
ve bu dövlətimizi, Türkiye Cumhuriyetimizi, Azerbaycanımızı, ümumiyyətlə Türk dünyasını bir araya getirmek için ve bir de ki pozulan dünyanın mizan tərəsini düzeltmek için Türk ayakta olmalıdır. Qarapaq Türkçülüğü de mən eləyəcək ki ona bir payını verir, özünün halal haqqı olan əməyini verəcək. Hər birimiz çalışmalıyıq, vuruşmalıyıq, vətənə sahiplənməliyik, düşmənlərə də yerini göstərməliyik. İnşallah.